Selamünaleyküm Kuman Stüdyo YouTube kanalına katılan arkadaşlar. Bugün kafamız Ulu Bağ 5. Piyasa oturttu. Mahsus kapısı olayı yaşadığında çocuk perzentleri Dostum, benim dostum, benim dostum dünya.
yaxşı bismillah, xalis niyyətim xəmrah. Nəsib eyləsə Allah, anam xacı qələmən, atam xacı qələmən. Barligimgə səbəbim, mihri künləm tərəfim. Farzım, qarzım, şərəfim, anam xacı qələmən. Otam xoji qilaman jannat onam foyda otamning duoida menga eng ulug' foyda onam xoji qilaman otam xoji qilaman onam meni jannatim kalitisiz otam meni yelkamda qana yelkam uzra mindirim kaba.